Tam təmirli, tam əşyalı, dövlət suyuna qədər olan əsas yoldan 400-500 metr məsafədə evimiz var satışda. Evimizin həyətyanı sahəsi var, maşın daxil ola bilmir, amma gördüyünüz bu hissə bu evə məxsusdur. Yəni gəldin, qapının ağzında saxladın, sənə heç kim heç nə deməyəcək, öz məhəlləndir. Daxil olarkən belə həyətyanı sahə qarşılayır bizi, tam daşına qədər düzülüb. Evimiz kombi sistemlidir, qoşadaşdır, gördüyünüz kimi kombi aparat, radiatoruna qədər var. Daxil olarkən bu koridor hissə istipol, sanitar qovşağı istipoldur. Solda evimizin mətbəx hissəsidir. Əşyalar qiymətə daxildir. Sağ tərəfdə evimizin sanitar qovşağıdır. Burada da evimizin bir yataq otağıdır. Bir daha nəzərinizə çatdırım. Ev əşyalı satılır. 30 min manata deyilir. Real alıcı ilə danışıb razılaşmaq mümkündür. İşıqla dövlət suyu var. Qaz sayğacı da bir ay ərzində yiyəsi tərəfindən qoyulacaq qiymətə daxildir. Binə qəsəbəsi Saxvaz ərazisində Şəhid Şirvani Həsənağa küçə yaxınlığında yerləşir. Əlavə məlumat üçün səhifədə əlaqə nömrələrimiz var.